İş dünyasının bilindirilen ne demek? İş dünyasının bir atmosferi var. O atmosferi talebelere yansıtmak lazım. Bizim bütün dersler hamısı, yani iş dünyasının sanayiyle alakalı dersler hamısı müellimlerin ilmi, pratik tecrübeler meselesine geldi orada interaktif geçirirler. Nedir interaktiflik? Mesela bir gün ben idare etme teşkilatçılık dersine girdim. Orada mesleklerin ve planların hayata geçirilmesi dersine geçtik. İnanın sırf mevzuların hamısı iş dünyasındaki problemler. Ve uşaklar hamısı interaktif gruplar şeklinde dersler üzere farlılar. Ben sadece bunu fark etmişler ki ben. Otururdum onların yanında, ders sözlere farlılar. Bu nedir? Sana bir iş adamı, hele bir kadro önünde görüldüğü zaman görecek ki hakikaten Kafkaz'ın terbi var. Kafkaz mezunun terbi var. Ben Kafkaz'ı çok terbiyemeyeceğim dostlar. Güzel bir söz var diyor. Görünen kent hiçbir zaman benetçi istemez. Size uğurlar arzuluyorum. Hoş geldiniz diyelim tekrar. Ama bir şey diyeyim ki, seçtiğiniz ihtisasa düzgün fikirleri istenilen ihtisas olsun demeyin. İş dünyasına bakın. Görün sabah bu ihsasa yönelik iş yapabileceksiniz mi? Bu çok önemlidir. Adam o ilkin hevesle aynı evli tezini üstler yavrulur. Ay boşuna kalır değil. Girdiğiniz ihsas bu bir. İki, hara gireceksiniz? Hangi üniversitede gireceksiniz dostlar? Bu çok önemlidir. Çok vaciptir. Sabah işsiz kalanı diyeceğim oğlum. 5 yılın boşuna gitti. 4 yılın boşuna gitti. Mesela kısacıyla Kafkaz'ı demeyi istemiyorum. Her şeye bakın, analiz edin. Çünkü bu 5 yıl baba sizin bütün hayatınıza tesir edecek. Bütün hayatınıza. Ona göre ihtisasınızı düzgün seçin. Mektuplarınızı düzgün seçin. Üniversitelerinizi. Karşı okuyması için oranı düzgün seçin. Ben çok özür dilerim. Bazı ülkeler burada nümayendeler asılır. Ad çekmekteyiz doğru değil. Ama falan ülkenin falan üniversitesi. Ya, tesir yoktur burada. Gelirsiniz yakışı ülkelere gelin. Yakışı üniversitelere gelin. Sabah CV'nizi, yani özünüz hakkında karakterizden testlerinizi oraya koyduğunuz zaman görsünler ki, hakikaten bu işe yarayır. Yoksa diplom hatırını hiçbir zaman iş görmeyin. Ben 1997 yılından iş hayatındayım. İlgene kadar hiçbir şirket benden diplomu istemiyordu. Bunu sana söylüyorum. Bir nefer benden diplomu istemiyordu. Sebep? Çünkü ihtiyaç yoktu ki. Bizim mezunlardan diplom istemiyorlar. Niye? Çünkü diplom senin kimliğini tespit eder. Ama zaten senin kimliğin belirlidir ortada. Onu görüyoruz var. Size uğurlar harcanıyor. Allah yolunuzu açar öylesin. Seçtiğiniz ihtisasla ve üniversitede dikkat getirin. Ve çalışın ki terk olasınız. Çok teşekkür ederim. Allah razı olsun. Sağ olun. Allah'ın yanına çok sağ olun. Alkışlarına değerlerimi uğurluyor. İsmail'e Kürtçe sağlayacağım. Zeynep Okuz İsmail. Buyurun. Şu anda İsmail'e sorularınız, ne sorularınız varsa. Ne zorunda İsmail 700 bal topladı? Ne zorunda 600 bal topluyordu? 400 bal topluyordu? 300 bal topluyordu? İsmail ne zor oldu da 700 bal topladı bu derken arasında? Yani bu fikirler olan varsa talebelerimiz mutlaka sorularını verebilirsiniz. Birçok zaman sallıyor. Biraz hapislerden bu an önce izleştiğini anlarsın, ama her neyse. Ve sözü böyle başlamak istiyorum. Siz burada olan her bir kez tahminen 4-5-4 aydan sonra Gabi Mutan'da gelecek. Ve bu Gabi Mutan'da ilk önce herbinize uğurlar arzuluyorum. Ve bu Gabi Mutan'da uğurunu icat etmeye olar. Şimdi sualları mesela veya ne edebiliriz, biz daha çok bal toplayabiliriz, istediğiniz yere galiba olabilir. Bunun için bir nefesle benim özümün ettiğim şeylerden size diyeceğim. İsterseniz özde uygun bir şekilde bunları çağırabiliriz ve özde ben çağırdığım planı özde uygun şekilde mesela. Olabilir ki sizden biraz zil olsun ama bakarsınız. Birinci, ders okuma programı sarmanız lazımdı. Çünkü elinizde bir harita yoksa siz geleceğiniz yeri tapabilmeyeceksiniz. Onun için ilk önce bir tane şey çıkarsız, özde plan. Ve ondan sonra o planı tam şekilde yerine getirirsiniz. Yani o planda mesela el olabilir, tam doldurabilmeyersiniz, eleyebilmeyersiniz veya başka bir şey çıkar. Ama maksimum şekilde çalışmasız onu tam yerine getirirsiniz.
Bunun için de mesela sizin ne zaman beyniniz aksa olur, ne zaman test kabul edebilirsiniz, ne zaman test iş, daha zor test işleyebilirsiniz. Yani test işlemeyiniz karşısına hiçbir şey almıyor değil mi? Veya ne zaman ezbere geri verebilirsiniz. Ben mesela sert yazın bir gece okuyordum. Mesela tarih idi, ikinci grup bitirmişim, ikinci gruptan dedim. Mesela tarih idi, coğrafya idi. Ben onları gece okuyordum. Bir de mesela gece dediğimde ondan sonra mesela 12'ye, 1'e kimi okuyordum. Ve seher durup gece ne okumuştumsa, hansı bölmeni, hansı paragraf okumuştumsa, onu seher tezden durup bir de tekrar edeyim. Yani elədim ki, bir də təşərrüdüm ki, insan yanında yaxşı qalsın. Əgər bunu etsə də özünüzdə görəsiniz ki, gecə nə oxuyursunuzsa, bəlkə bir yuxunuza da gəlib girir o nə oxuyursunuzsa. Səhərdə oxuyanda daha da insanın anında daha yaxşı qalır. Ondan sonra məktəbə gedirdim, saat 8-dən sonra. Məktəbə gedəndən sonra, bəlkə daha razı məktəbə gedənlər var, məktəblərdə oxuyanlar. Onlar o məktəbə gedəndə belə, yəni orada keçirdikləri 3 saat, 4 saat yəni boş-boşuna keçirməsinlər. Məsələn, elə uşaqlar olur ki, dərs bəx getməsəniz deyir, getsəniz deyirəm. Getsəniz belə özünüzdən ən azından bir test götürün. Hansı mövzudasınızsa ona ait testləri orada işləyin və yaxud nəsə götürüb orada gedin işləyin, yəni boş qalmayın. Heç olmasa nəsə əldə edin 3 saatdan, 4 saatdan, 5 saatdan, yəni boş-boşuna getməsin o 5 saat. Birinin sonunda bir şey öyrənməməyiniz gəlibsə çox şey itirəcək. Başqa dərsdən gələndən sonra mütləq bir az dincəlin. Çünki həm səhər oxumusunuz, həm də məktəbə getmişsiniz, bir az yorğun olursunuz. Onun üçün də məncə bir saat belə dincəlib. Onu dincəlmək dediyim də gedib, məsəl üçün, kompüter oyunu oynamanı, televizora baxmaq o dincəlmək deyil. Dincəlmək bir hava almaq, bir yıxılıb bir az uzanmaq və ya başqa bir şəkildə dəyərləndirmək lazımdır. Yəni, gedib oyun oynayıb, beyninizi pozmaq, yaddaşınızı azaltmaq və ya başqa şeylər lazım deyil. Sadəcə biraz uzanıb, ondan sonra haradan qalmışsınızsa, dərsiniz nə idisə, durandan sonra onu həll edin. Cümrata vaxtı daha çox mən test işləyirdim. Çünki cümrata vaxtı mən oxumağa, necə deyim, həvəsim az idi. Oxuya bilmirdim, yadımda yaxşı qalmadı. Onun üçün cümrata vaxtı riyaziyyat testi olsun, Azərbaycan testi olsun, İngiliz testi olsun, onları işləyirdim, nə test var idisə. Həm də, məsələn, adliyyat testi var, sinif testi var. Onların hamısını tam şəkildə yerinə yetirin, işləyin, nə görsəniz, ərzə nə keçsə işləyin. Çünki nə qədər sual həll eləsəniz, o qədər suala yanaşma metodunuz, o qədər sual eləmə metodunuz artacaq. Yəni, bir yöndən girişməyəsiniz suala, bir neçə yöndən girişib onu daha asan şəkildə tapa bilərsiniz. Onun üçün çoxluq test işləyin. Daha sonra 3-4-5 belə test işləyin. Ondan sonra başlayın, məsəl üçün, əlavə və müəllimin sizə verdiyi şeyləri oxuyun. Məsələn, nə veribsə, kursda nə keçirsinizsə, məsəl üçün, sabahçı dərsə və yaxud o birisi dərsə, nə veribsə mənim, onun başlığını oxuyun. Oxuduqca da, yəni qabiliyyət özəl verirdi mənə, təzən bir də onu işləyirdim. İşləməkdə, yəni başa düşərək işləyirdim. Hər bir sual sənə bir mövzudan gəlir. Bir mövzudan gəlir. Yəni sən bütün mövzuları bilməzsən ki, o suallara hamısını cavablandırırsan. İmtihana hazırlıq müddətində valideynlərin təsiri olacaq qaldırsa, müsbət təsirlər var. Müsbət də olur, mənfi də olur. Müsbət təsirlərdə necə görürsün, məsələn, soğuk müsbət təsir, məsəl üçün, elə valideynlər olur ki, məsələn, o uşağın tələb edir, məsələn, ta anlamır ki, məsələn, uşağın gücü buna şeydir, yəni bunlar artıq elə bilməz deyən, yəni, bunun bacarı bu qədərdir, yəni, bundan qabağa gedərdir. Yəni, uşaqda bir günah yoxdur, uşaq da çalışır. Yəni, bundan artıq istəməyə valideynlər, uşağın mənfi təsir göstərir. Çünki uşaq deyir ki, mən nə oldu, mən oxuyuram və çalışıram, bu qədər iş görürəm, amma yenə də alınır. Günah uşaqda deyil, yəni uşağın da bir limiti var da ona görə. Limiti var deyəndir, yəni uşaq çalışıb daha yaxşısını edə bilər məncə. Sadəcə uşaqlar qorxmamalı, çəkinməməli, yəni gedib müəllimindən soruşmalı, daha çox çalışmalı, daha çox oxumalı, daha çox test işləməli. Yəni bu şeyləri etdikdən sonra
uşaq görəcək özündə nəsə irəliləyiş var. Valideynlərin də nisbət tərəfdən də nəsə bu şeylər var, təsirlər. Məsələn, valideynlər var, uşağına məsələn dəstək olur və yaxud valideyn də gəlir deyilsin, nə problem var, maraqlanır yəni. Bizə başından maraqlanmır, məsələn, bizim ayın axırında imtihandan sonra sana sonra bir niyə oxumursan, sən əvvəlcə gələk buna nəsə məsləhət görəsən, nəsə izləyəsən, nəsə bunun elədiklərində bir yön verəsən ki, sonra nəsə tələb edəsən də. Ona görə... Gündə əsasat dərs verir, sən də humanitar elmlər üstəliyə verir, yoxsa texnik elmlərə əsasın? Dediğim indir, yani fərqi yoxdur, sən nəsə əldə etmək istəyirsə, o 5 fərqin hamısını bilməlisin. Yani gedib Azərbaycanla, İngilizcədən nolun çıxsa, yenə bir şey, nolun çıxsa heç bir universiteti qəbul ola bilməyəsin. Məsələn, sənin qabanda var 500 hesab var, 500 bal keçməklər. Sən indi gedib fizikanın riyacatı hazırlaşıb, bir də götürək, məsələn, kimyaya hazırlaşıb, getdiyin yıldın 500, o bizlər sıfır, onun bir mənası yoxdur. Yani gerək hər birindən biraz bilərsən, biraz bilərsən deyəmə, yani sıfırdan çıxarsan və yaxud daha çox, sən daha çox bir şey əldə edəməlisin. Çünki qəbul imtihanına girəndən sonra görərsiniz nəticələr çıxır, birdən olur ki, keçib bal artır, keçib bal düşür, yəni o şeylər də var. Ona görə sən maksimum nə bacararsan, onu eləməlisən ki, sabah şimdə ixtisas etsin edəndə qorxa-qorxa eləməyəsin. Deməyəsən ki, birdən düşmələm, birdən belə olar, qoy buranı yazın, cəhənnəmdən də belə də, qorxa-qorxa əkil, birdən qoy etişmələm. Yəni ona görə maksimum şəkildə hamısını bilin, çalışın biləsin. Siz 3 il hazırlaşmışsınız Tarazda? Hayır, 3 il hazırlaşmışsınız. 9 sınıfda eğitmişsiniz. Elə olub ki, 3 il ərzində elə bilir, hansı bir dövrdə də dərs oxumaq istəməyəsiniz, darxəsiniz? Dərs oxumaq istəməyəsiniz, məsələn, bu 3 ildə bir period var da, məsələn, hamı oxuyur, oxuyur, oxuyur. Məsələn, yanvarda, fevralda kimi hamı oxuyur. Çünki qışdır, yəni gəzəməyəsən, yəni başqa bir iş görməyəsən, yəni əlində başqa bir şansın yoxdur. Yəni evdə oturub dərs oxuya bilərsin, yəni bu hamı edə bilər. Amma martda gələndə, apreldə gələndə havalar istiləşir deyən, yəni insanlar biraz qan qaynayan vaxt olur. İstəyir ki, çıxar bir hərəkət edir, yəni neyin yer, yəni açılışmaq istəyir. Amma ən çox da bu vaxt kim nə qədər, kim çox işləyirsə, kim çox çalışırsə, bu aprel, may, mart aylarında. Ən çox da qazanan onlar olur. Çünki bu yerə bir marafon yarışıdır, hamı qaçır. Amma gəlib o hissəyə çatanda, hamı birdən durur. Kim ki o arada durur, yəni qaçmalı, tempini saxlayır, onlar irəli gedənlər olur. Yəni heç vaxt tempinizi itirməyin. Qarşınızdakı planı tam şəkildə yerinə yetirməyin. Necə? Dedim, kompüter onları insanı rahatlatmır. Onlar zaten insan beynini pozur. Sadəcə o, sənə vaxtın necə getdiyini bilmirsən. Oturursan qabağında, deyirsən yarım saat ya bir saat. Həm vaxtın çox gedir, həm də beynin pozulur. Kompüter həm də insan yaddaşını azalır. O, kompüter oyundansa gedib bir saat bir uzanma və ya bir saat uşaqlarla, sinif yoldaşlarla söhbət edinmək və ya mən atıq avada gəzmək daha məsələn. Kompüter oyunu, yəni sizin beyninizi pozacaq və ya sizi geriyə salacaqsınız, onu eləməyin mənası yoxdur.